Vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Minqvə Setqa hazırlasaq İqtisadiyyə mənimləri üçün çoxluqlar mövzundan MSM kitabından olan testlər üzərində nümunələrin izləyə baxadıq. Başlayaq birinci sualımızdan. Yəni burada sual 2-ni göstərəflər, amma biz birinci sualımızdan başlayırıq. Kain yəni, qarışıq suallar olacaq. Hər birinə aid olan nümunələrə baxacağıq. Hər birinizə uğurlar. Başlayırıq sualda. Sualda bizə çoxluq verib, A çoxluğunda 12, 15, 18, 20 elementi, B çoxluğunda isə 10, 15, 19, 20 və 24 elementi. Və bizə deyir ki, A kəsişir B ilə. Çoxluğun elementlərini göstərin. Kəsişmə bizdə nədir? Kəsişmə bizdə ortaq olanlar. Tutaq ki, bir dənə A çoxluğunda var 1, 2, 3. B çoxluğunda isə var 3, 4, 5 kəsişməsi deyəndə biz ortaq olanları götürürük. Ortaq olanlar hansıdır? 3, 1 də bu 3. Çoxlar mövzusunda da bunun haqqında izah vermişdik. Eee, linkin də yorum hissəsində yerləşdirəcəm. Orda ümumiyyətlə çoxluqlar haqqında da izahlara baxa bilərsiniz. İndi bizdə kəsişməsin soruşur. Kəsişməsində biz ortaq olanlara baxacağıq. Baxırıq A-da 12. B-də 12 varmı? Xeyr, B-də 12 yoxdur. Deməli 12-ni götürmürük. Sonra baxırıq 15-ə. A-da 15 var. Edə də 15 var. Demə birinci ədədimiz olacaq 15. İkincisinə baxırıq. A-da 18 var. B-də 18 varmı? Xeyr. Deməli 18-i götürmürük. A-da 20 var. B-də 20 varmı? Bəli, 20 var. İkinci ədədimiz oldu 20. Artıq B-də əlavə 24 qalıb və həqiqətən əlavə tutaqcı deyək, burada bir 32 də var. Bunun bizdə heç bir aidiyyəti yoxdur. Yəni çünki ayınla ortaq olanı yoxdur. Ortak olanlar hansılar oldu? 15 və 20. 15 və 20 hansı variantdadır? B variantında. A B ilə kəsişdi. Kəsişmə işarəsi də bu formada olur. Birləşmə işarəsi isə aşağıdan birləşir. Yəni o mələ deyək, o hərfinin biraz çap forması. Bu olur birləşməsi. Əksinə isə bu olur kəsişməsi. Keçək növbəti suala. Növbəti sualımızda isə bizə deyir ki, yenə yəni də çoxluqlar verib bizə, deyir ki, B bölünsün A. Yəni bu nə deməkdir? B fərqi ha. Yəni B-dən çıxırıq biz A-yı. Bu çoxluğun elementlərini göstərin. B-dən A çıxmaq nə deməkdir? Yəni B-nin elementləri həmin o elementlərdən A-dan olan varsa onlar ixtisar olur. B-yə baxıram, 10 var burda. A-da 10 varmı? Xeyr. Deməli 10 qalır. Yazıram bura 10. B-də 15 var. A-da da 15 var. Deməli 15 ixtisar edilir artıq. Yəni belə deyək, silah edirik. 15-lər getdi. Sonra B-də 19 var. A-da 19 varmı? Xeyr. Deməli 19 qalacaq öz yerində. Sonra isə bizdə B-də 20 var. A-da 20 varmı? Bəli. Deməli 20 artıq bir-birinə silah olundu. B-də 24 var. A-da 24 varmı? Xeyr. Birdi 24 olacaq. Hansılar oldu bizdə? 10, 19, 20, 24. Doğru variant nə oldu? D variantı. Keçə növbəti suala. Növbəti sualda deyir ki, çoxluğun neçə alt çoxluğu var? Biz alt çoxluğunun düsturunun hansı formada demişdik? 2 üsti n düsturu ilə tapılır. Yəni n burada nəyi göstərir? Elementlərin sayını. Elementləri sayı. Burada neçə element var? 1 2 3 4 5 6. Yəni orada fikir verməyin, bəziləri hərfinləndir, bəziləri rəqəmləndir. Hər hansı bir işarə də ola bilər orada. Ulduz işarəsi qoya bilər, nə bilim kitab işarəsi qoyurlar, fərqi yoxdur. Bunlar bir elementdir. Çoxluq nədir? Yəni bizim ətrafımızda gördüyümüz hər şey çoxluqdur. Kitablar çoxluğu var, insanlar çoxluğu var, məktəblər çoxluğu var, müəllimlər çoxluğu var. Onlar artıq bir-birindən fərqlənə bilər, amma hamımız bir çoxluq. Elementləri saydığın üçün element oldu. 6 da nə element. Deməli 2 üstü 6-nı hesablayacağıq. 2 üstü 6 nə deməkdir? 2-ni 6 dəfə öz-özünə vururuq. 2 vur 2 vur 2 6 dəfə vururuq özünü. 1 2 3 4 5 və 6. 2-ni 2-yə vurduq 4, 4-ü 2-nə 8, 8-i 2-yə 16, 16-nı 2-yə vurduq 32, 32-ni 2-yə vurduq, cavabımız elədir. 64. 64 burda bizdə. Hansı variantdadır? 9-cu sual oldu bizdə. C variantı. Keçək növbəti suala. Növbəti sualda deyir, aşağıdakılardan neçəsi e, bir çoxluq verib bizə? A, B, sonra Bəc AB 1 2 3 çoxluğunun alt çoxluğudur. Alt çoxluq nə demədir? Yəni həmin çoxluqdan əmələ gəlir. Tutaq ki, mən bura bir dənə balaca yazsam, bu A bunun alt çoxluğudur. Çünki bunun içindən əmələ gəlib. Tutaq ki, bura mən 1 1 2 yazsam, çoxluq yazsam, bu çoxluq da bunun alt çoxluğudur. Çünki bunun içindən əmələ gəlib. Amma əlavə bura mən tutaq ki, bir d yazsam, d bunun alt çoxluğu deyil. Və ya da d f yazsam, bunun alt çoxluğu deyil. Çünki bunun içindən yaranmayıb. Həmin bu element, yəni d f Bu verilən bizə çoxluğun elementləri daxilində olmadığını görə alt çoxluğu deyil. İndi baxıram 1-1 bir variantlara. 1-ən birincisini yazıb A burada var, A, B, AB, 1, 2, 3, yəni yenə həmin çoxluq, həmin çoxluq bu çoxluğun yenə də alt çoxluğudur, çünki onun elementlərindən 1 alt çoxluğudur. İkincisinə baxıram. AB verib əlavə burada bir dənə C verib. C burada varmı? Yəni bu çətdiyimiz xəttin içində birincisə verilən çoxluğun elementləri içində varmı? Xeyr. Deməli 2 alt çoxluğu deyil. Hələ ki 1 alt çoxluğudur. Keçirəm 3-sə. 3-də yazıb A, B və əlavə balaca kiçik C yazıb. Bu C bunu bizə verilən çoxluğun içində var? Xeyr. Deməli 3-də alt çoxluğu deyil. Çünki əlavə orada artıq element var. Məsələn, fikirləşə bilərsiniz, bəs 1, 2, 3 var. Bunlar alt çoxluğudur, amma tək 2, 3-ü verməyə baxın. A 1, 2, 3-ü verir. Əlavə C verirəm. Həmin o C bunun alt çoxluğu deyil. Yəni 2-nə 3-ün üstünə xətcək. Alt çoxluğu deyil. 4-ə baxırıq. 4-də yazılıb A böyükə B 1 3. Bunların da hər biri bizə verilən çoxluqun içində var deyib mən. 4-üncüsü də e, həmin elementin alt çoxluğudur. 5-incisində də A B 2 3. Burada da baxıram, görürəm ki, A da var, B də var, 2 3 də var. Deməli 5 də bunun alt çoxluğudur. 6-cı sualda isə nə verib? 6-da isə bizə boş çoxluq verib. Biz çoxluqların izlahan verəndə dedik ki, bütün çoxluqlarda, yəni tək bir çoxluqda yox Yəni tək bu çoxluqdan söhbət gitmir. Bütün çoxluqda boş çoxluq həmin çoxluğun boş çoxluqdan da işarəsi bu formada olur. Həmin çoxluğun alt çoxluğudur. Yəni bütün çoxluqlarda boş çoxluq həmin çoxluğun alt çoxluğudur. Onda bir də hansı olacaq bizdə? 6. Çünki boş çoxluqda bunun alt çoxluğu. Neçədən oldu bizdə? 1 4 5 və 6. Eee sayırıq 1 2 3 4 4-dənsi 10-cu sual oldu C variantı 4-ü. Həmin bizə verilən çoxluğun alt çoxluğudur. Keçə növbəti sualım. Növbəti sualda 11-ci sualdı, bura düşməyib, bura 11 qeyd eləyək. 11-ci sualdı. Şərhə verib bizə bizdən soruşur ki, çoxluq necə ifadə olunur? Yəni çoxluğun ifadəsini soruşur bizdən. Fikir versək, orada görərik ki, bunlar bu rənglənmiş hissələri görürsüz. Yəni qara rənginə rənglənmiş Bütün hamısı bir-birinə rənglənib. Bütün hamısı bir-birinə rənglənibsə, deməli artıq bunlar bir-birinə nəyinib? Birləşmədir. Bu artıq bizdə nəyini göstərir? A B ilə birləşməsi. Birləşmədə bu işarəni göstərir. A birləşib B ilə. Bu oldu 11-ci sualın cavabı. 12-ci sualda isə rənglənmiş hissə hansı çoxluq ifadə edir? Rənglənmiş hissə sadəcə bunların ortasındadır. Bu da bizə Venn diaqramını göstərir. Venn diaqramını burdan göstərəm belə bu ortada qalan bu rəylədiyim hissə. Bu rəylədiyim hissə ortaq olanlar götürülür hər zaman. Necə ki məsələn bizdə Azərbaycan dil dərslərində də Venn diaqramı verilir bizə. Riyaziyyatda da rəq yoxdur. İlkin fənlərdə belə Venn diaqramla göstərir. Bu Venn diaqramı nədir? Bu tərəf, yəni bu ağ hissə, bura bir x yazaq, bura bir y yazaq. Bu y-nin tək özünə məxsus xüsiyyətidir bu ağ hissə. Bu x-in tək özünə məxsus e, xüsiyyətidir. Bu ortada olanlar isə bu rəylədiyim hissə, qırmızı ilə tünd rəylədi. Həm x-in, həm də y-ə aid olan susiyyətidir. Burada da hər ikisində nədir? Ortak olanları götürürük. Ortak olanları götürəndə biz nə vaxt ortaq olanlar götürürdük? Kəsişmədə. Kəsişmədə ortaq olanı götürürük. Deməli onda burada biz də nəyin verəcəyiz artıq? Bu da bizdə kəsişməsidir. Kəsişmənin işarəsi də bu formada göstərilir. E u hərfinin belə deyə tərsidir. B variantı olur bizdə. Keçə növbəti suala. Növbəti sualda yenə də deyir, rənglənmiş hissə hansı çoxluq ifadə edir? Yəni bu şəkillə olanları seçdim ki, e, belə deyim, çox müəllimlərimiz də və yaxud da müəllimliyə hazırlaşanlarda, müdaviinlər də bu şəkillərdə bəzən çətinlik olur. Rənglənmiş hissəsi hansı çoxluğu ifadə edir? Baxırıq ki, burda görürük ki, B yalnız öz hissəsi rəylidir. B-nin yalnız öz hissəsi rəylidir, qara rənginə rəylənib. At çoxluq onunla birləşəndə həmin o rəngli hissənin, burada fikri veririsizsə bura, həmin o rəngli hissənə yarısın, belə deyək, yox olub. İrəşən ay ilə birleşənin yoxluğu. Ay ilə birleşəyən yoxluyubsa, yəni B-dən nəyi çıxıbdı? A-yı çıxıbdı. A gəlib onu yoxluyubsa, B-dən A çıxıbdı. A-da olan elementlər gedib, tək birinin e, belədir. B-nin öz rəngli hissəsi qalıb. B-dən A çıxmaq da, yəni belə formada və ya da biz nə yazırıq? B bölünsün A şəklində yazırıq. B bölünsün A şəklində olan hardadır? C variantında. Keçirik 14-cu sual. 14-cü su olsa, bunun əksinə verib. Bu səfir A rəncilidir. A rəncilidir, B gəlib, Adan çıxıbdı. B gəlib, Adan çıxıbsa, deməli, e, yəni A o e, rəyli hissəsini çıxardıbsa, onda Adan nəyi çıxıb? B çıxıbdı. Çünki B özü üçün belə deyək, başqa bir şey imiş, ağ formasız da fikirləşək, yəni rəisiz istə. Gəlib bu rənciliyi sənə e, çıxardıbdı onu. Onda Adan B çıxıb. Adan B çıxmaqda yəni A bölünsün B şəklində göstərilir. A bölünsün B şəklində olan hardadır bizdim? D variantındadır. Keçək növbəti suala. 15-ci sual bizdə yəni belə deyək, 87-ci sual olur. Şəkli əsasən A bölünsün B, sonra o kəsişib B bölünsün A çoxluğunun elementlərini yazın. Birinci A elementlərini yazaq bura. A-nın elementlərində hansılar var? Bu şərnəslə ehtiyac yoxdur. A-nın elementlərində var 2, 6, 7. 8 5 13 10 12 15 11 sonra əlavə yaddan çıxan element qaldı 1 2 3 4 5 6 7 8 9 10 dən element 1 2 3 4 5 6 7 8 9 10 A elementləri bunlar oldu. Bəyən elementləri isə hansılardı? Yazırıq B = 10 çünki bu 10 bu 10, 5, 13 bunların içində də aiddir. 10, 5, 13 Sonra 18 4 sonra bizdə 14 Dördü bura yazıq tam aydın olsun. 14, 1, 3, 16 və 9. 1 2 3 4 5 6 7 10-dan delimit burdadır. 1 2 3 4 5 6 7 8 9 10. Bütün elementləri yazdıq. İndi yazır ki, A bölünsün B. A bölünsün B-də biz nələri ixtisar eləyirdi? Ortak olanları. Ortak olanlar burada da hazır şəkildə bizə göstərib. Ortak olanlar hansıdır? 15 3. Deməli, A-da olan elementləri 10-nu, 5-i, 3-ü biz nə edəcəyik? Artıq siləcəyik. Çünki artıq fərqi deyildi. Çünki bir fərqində biznin indi ortaqlığı onu silirik. Onu silirik. Sonra 5-i silirik və 13-ü sildik. Sonra eə kəsişməsi artıq qalır B bölünsün A. Yəni B-dən e olan elementlərdən A ilə ortaq olanları varsa çıxırıq. B ilə A-nın ortaq elementləri onsuz hazır şəkildə bizə verilibdi. Şəkildə göstərilibdi. B e, yenə də 5, 10, 13-dür və biz onları nəyin edirik? Artıq silirik. 5-i, 10-u, 13-ü sildi. Çünki B bölünsün adı, yəni B fərqi A. Sonra isə bizə deyir ki, bunların kəsişməsi, kəsişməsində biz nəyə götürürdük? Kəsişməsində biz ortaq olanları götürürdük. Yəni bə əvvəlki nümunədə də vermişdik, izahlara vermişdik. Ortaq olanları götürürük. Amma fikri verirsiniz, biz fərqlərində nəyidir? Bu ortaq olanları sildi. Ortaq olanlar ilə beş idi. 10d 13'üdür. Bu ortaq olanlar da sildi. İndi kəsişəndə bir ortaq olan element qaldı mı? 2 burdadır, 6-dır, 7-dir, 8-dir. Bu şəkillər də göstərir ki, bunlar fərqlidir. Həm bu adda olan qalan elementlər, B-də qalan elementlərlə eyni olanı varmı? Xeyr, yoxdur. Unsuz şəkillərə dediyim kimi hazır şəkildə göstərilib. Ortaq olan yoxdursa, bunların e, kəsişməsi artıq nə olacaq? Bunların kəsişməsi bizə verəcək boş çoxluq. Bunlar artıq bizdə oldu boş çoxluq. Ə ümumi bir də belə bir şey göstərəm. Yəni təbii ki, burada e variantında da göstərilib. Əgər bu çoxluğu beləncə göstərsə, çoxluq xətt işarəsinin içində göstərsə belə bu düzgün sayılmaz. Niyə görə düzgün sayılmaz? Bu hər hansı bir işarəni göstərir bizə. Bu çoxluq işarəsi artıq tək özü, belə deyək, o hərfi kimi yazırıq, üstündən xətt çəkirik. Burada da düzgün təbii ki, göstərilib. Bu elementin içində yazsa edəyər düzgün olmazdı. Ona da diqqət yetirəm. Keçirik növbəti ola 23-cü sualda isə bizə deyir. Hansı ifadə rənglənmiş sahənin birləşməsini göstərir? Yəni bizdən artıq nəyə göstərir? Birləşməsin. Baxırıq, e, A ümumi kvadratın kvadratdır. B ona girib, e, belə deyə də B dairə işarəsi kvadratın içinə girib və rəyli hissə yaradıb. Rəyli hissə yaradıbsa ikisi də A ilə B ilə bu artıq a b ilə ortaq olubsa, ortaq olan hissəyə baxır. Ortaq olubsa, bu bizə nəyi verəcək? Bu bizə artıq kəsişməsini verəcək. Yəni a kəsişibdir b ilə. Çünki ortaq olanları var burda. Ortaq olanları da rəyli hissəyini göstərdim. Sonra əgər bu b ilə a ilə bu münasibət varsa, rəyli hissədə biz kəsişmə götürürsə, a ilə c arasındadır. Fikri verir ki, c a fiqurunun içində, yəni üçbucaq e, kvadratın içində daxil olanda o da rəyli hissəsinə O da rəyli hissəni verirsə, artıq deməli bu A ilə C-də nəyi göstərir bizə? Kəsişməsi. Çünki bunların ortaq elementi var ki, rəyli hissədə göstərir. A da C ilə necə idi? Artıq kəsişdi. A həm B ilə kəsişdi, həm də C ilə kəsişdi. Bunlar bir-birinə kəsişəndən sonra bütün elementlər, bütün elementlər artıq bir yerdə olub. Yəni hamısı bir yerdədir kəsişəndən sonra. Amma təbii ki, burada fikri verisiz, B C-dən ayrıldı onda a b-nin kəsişməsi a c-nin kəsişməsi ilə birləşibdi çünki həm artıq bir yerə gələ baxın həmin bu kəsişmələr bir-birindən birləşib. Yəni burada b-nin c-yə belə deyə heç bir aidiyyəti yoxdur. Aralarında görürsüz ki boşluq var. Sadəcə a b-nin kəsişməsi artıq birləşəcək burada, birləşmə xəyası çəkəcək. A b-nin kəsişməsi birləşib a c-nin kəsişməsi ilə. Bu da bizdə hansı variantı verəcək? Bu da elə edəcək bizdə b variantim. Keçək növbəti suala. Ə e, məsələ tipli olan suallar olur. Bu suallarda yəni çoxluğun e, belə deyək, fiqurların çəkməklə də həll edə bilərsiz, yazılı şəkildə də həll edə bilərsiniz. Yəni kimə necə rahatsız o formada da həll edə bilər. Yazım ki, sinifdə 26 şagirddən 16-sı riyaziyyat, riyaziyata yazıram nə qədər? 16. Riyazət dərsi alır, 18-i fizika dərsi alır. Onda fiziyikə yazırıq, neçə nəfərdi? 18 nəfər. Neçə e, şagird deyir, həm riyaziyyat, həm də fizika dərsi alır. Bu riyaziyyat dərsi alanların içində deməli fizika dərsi alanlar var. Fizika dərsinin içində riyaziyyat dərsi alanlar var. Yəni biz bilmirəm ana qədər. 16 şagird 1 riyaziyyata gedir. 18-i isə fiziyaya gedir. Cəmi neçə şagird gələcək? 16 üstə gələcək 18-i. Bu da eləyəcəyik biz də 34. 34 dənə şagirdim oldu. Amma bu 34 şagird ə baxıram ki, dərslərə gedir. Amma məsələn əvvəllər mənə deyir ki, 26 şagird var. 26 şagird varsa, deməli həm riyaziyata, həm fizike gedən şagirdlərim var. Onların sayını necə tapacağam? 34-dən çıxacam ümumi şagirdlərimiz sayı 26-sın. Yerdə qalacaq 8. Deməli 8 dənə şagirdim həm fiziyə gedirmiş, həm riyaziyyatə gedirmiş. Çünki mən topladım, artıq çıxdı. Baxıram 34. Görürəm ki, məsələnin şərtində 34-dən şagird yoxdu axı. Deməli, həm riyaziyyatdan, həm də fiziyə gedən var. Toplayırıq, ortaq olanı çıxırıq. Ümumi şagirdlərdən daha doğrusu, sayını çıxırıq və ortaq olanları tapırıq ki, 8 nəfər şagird doğru variant olur. Ki, 8 nəfər şagird həm fiziyə gedirmiş, həm də riyaziyyat dərsinə gedirmiş. Keçəy növbəti, növbəti sual. Növbəti sualda isə bizə deyir ki, Bir sinifdəki şagirdlər arasında aparılan sorğunun nəticəsinə görə 18 nəfər futbolu, 11 nəfər voleybolu, 5 nəfər isə həm futbolu, həm də voleybolu xoşlayır. Sorğuda neçə şagird iştirak etmişdir? Bura futbol xoşlayanların sayı neçə nəfər olubdu? 18 nəfər qeyd edirik. E, voleybol xoşlayanların sayı neçə nəfərdi? 11 nəfər qeyd edirik. Ortaq isə 5 nəfər isə həm futbolu, həm voleybol. Yəni bura ortaq yazaq. Ortak beş nəfər isə həm voleybolu xoşlayır, həm də futbolu. Belə məsələlərdə ümumi sorğuda neçə nəfər iştirak eləyibsə, yalnız sözü yoxdursa, yəni bu məsələdəki kimi, tutaq ki, 18 nəfər futbolu, 11 nəfər voleybolu, 5 nəfər həm voleybolu, həm futbolu. Gördüyünüz e, ədədləri yəni, yəni həm futbolu, həm voleybol toplayırsınız, 18 üstə gəlirsiz 11-i. Bu eləyir bizdə neçə nəfər? 29 nəfər. 29 nəfərdir və bizə amma deyir ki, 5 nəfər həm valibolu, həm də futbolu xoşlayır. Yəni mən tətaxça o 5 nəfəri bu valibonun içində hesablamışamsa, futbolun içində hesablamağa artıq ehtiyac yoxdur. Və ya da mən bu 5 nəfəri futbolun içində hesablamışamsa, bura 5 nəfər yazaq. Valibonun içində hesablamağa ehtiyac yoxdur. Yəni mən bir dəfə 5 nəfər artıq hesablamışam ki, 29 nəfər almışam ümumiyyətlə. Həmin o 5 nəfəri onda mən necə deyirəm, ya ya voleybolda onu artıq hesablamışam, ya da futbolda. Çünki həmin o 5 nəfər belədir, həm voleybol xoşlayırlar, həm də futbol xoşlayırlar. Ona görə biz necə edirik? Həmin o 5 nəfəri çıxırıq. 29-dan da çıxıram 5-i. Bu deyilir necə? 24 nəfərdir. 24 nəfər sorğuda iştirak edən şagirdlərin sayı. 5 nəfəri niyə çıxdıq? Çünki o 5 nəfər həm futbolun içində var, həm də voleybolun içində var. Eyni şəxslərdir, eyni insanlardır. Ona görə Voleybolda hesablayırıqsa, futbolda hesablamağa ehtiyac yoxdur. Futbolda hesablayırıqsa, voleybolda ehtiyac hesablamaya ehtiyacı yoxdur. Bir dəfə artıq hesablamışdım. O artıq da çıxıram. Cavab eləyir 24. Keçə növbətçi olan. Növbətçi sualda isə bizə deyir ki, 20 şagird tənfis vaxtı dükana getdi. Onlardan 13ü dəftər, 14ü pozdan, onu həm pozdan, həm də dəftər aldı. Neçə şagird dükandan heçsini almadı? Dəftəri alanların sayını yazıram bura. 13 nəfər. Sonra pozan alanların sayı 14 nəfərdir. Onu həm pozan həm dəftər alıb, yəni ortaq olan o hərfi ilə yazaq. Onun içində nəfərdir? 10 nəfərdir. İndi biz nə edirik? Ümumi sayı tapmaq üçün bunları topluyurduq, ayrı-ayrı veriləndir. Bu ortaq olanı çıxırdıq. Yəni 13 + 14 - 10. Görürəm neçə şagird dəftər pozan alıb. 13 + 14 gəldiyi 27, 27-dən də 10 çıxılır, cavab elə 17. Tapdım ki bu 17 şagird. 10 dənə nəfər niyə çıxdı? Dedim ki, 10 dənə nəfər ya dəftərlərdədirsə, deməli pozana, ə, pozanda pozanda bir də hesablamağa ehtiyacı yoxdur, çünki həmin şəxslərdir. Və ya da pozdan alıbsan, dəftərlərdə hesablamağa ehtiyac yoxdur. Çünki hənə yenə də həmin insanlardan, həmin şagirdlərdən söhbət gedir. Tapdım ki 17 nəfər həm dəftər, həm də pozdan alanların sayı cəmi 17 nəfərdir. Amma dükana neçə nəfər gəlib? Bizdə məsələn şərtində deyir 20 nəfər necəsi heçsinə almayıbdı. Soruşanda bizdə neyirik? 20 idi. 17-dən salıbsa 20-dən çıxıram 17-sini. Bu da eləyir bizdə 3. Deməli 3 dənə şagirdin. Cavabım olur B variantı. 3 dənə şagirdin. Düçanlıdan heçsinə almayıb. Keçək növbəti suala. 36-cı sual. 36-da isə bizə deyir ki, bir məktəbdə 150 şagirddən əla oxuyanların sayı Yaxşı oxuyanların sayıdan 18 nəfər çoxdur. Həm əla, həm də yaxşı oxuyanlar arasında 12 nəfər olarsa, neçə şagird əla qiymət alır? Deməli, burada əla oxuyanlar var. E, sonra yaxşı oxuyanlar var. Əla yaxşı, bir də həm əla, həm də yaxşı, yəni bunlarsan ortaq olanları yazırıq. Bizə deyir ki, əla oxuyanların sayı yaxşı oxuyanların sayından 18 nəfər çoxdur. Onda yaxşı oxuyanların sayı x olsa, bilmirəm axı neçə nəfərdir. Əla oxuyanların sayı nə qədər olacaq? X + 18. Bu qədər nəfərdir. Sonra deyir ki, həm əla, həm də yaxşı oxuyanların sayı 12 nəfərdir. Yəni ortaq olanlar buradan içə nəfərdir? 12 nəfərdir. Neçə şagird deyir əla qiymət alır? Biz nəyin idi? Əgər ayrı-ayrı veribsə, yəni yalnız sözü orada yoxdur orada. Məsələn, bizə demir yalnız 18 nəfər şagird əla oxuyur və ya hətta yalnız e, belə deyildi, de, 5 nəfər Yaxşı oxuyur. Yanlış sözü verməyibsə, indi o məsələ tiplərində gələcək. Bəyəgəçi ki, məsələlər kimi deyildi. Bu orta verilən ortaqları topluyurdu. Bu verə e, və ortanı çıxırdıq. Çünki bu orta həm burada var, həm burada var. Bir dəfə hesablamağa ehtiyac var. Onda olacaq x üstə gəlsin 18. Üstə gəlsin bu yaxşı oxuyanlar x çıxılsın bu ortaq olanlar. Ortaq olanlar neçə nəfərdi? 12 nəfər. Çıxılsın 12. Məə bằngadır bu nə? Mənim ümumi məktəbçi şagirdlərimizin sayı bərabərdir 150. 2x x gələndə bu eləyir ki, 2x 18-dən 12-sini çıxanda eləyir 6. 6-nı da bərabərin sağına keçirdəndə çıxmaya dönür. 150-dən də çıxıram neçəsə? 150-dən də burdan çıxıram 6-sını, qalır 144. 2x bərabər 144-ə. 144-ü də, 144 -də bölürəm 2. x bərabər olar neçə? 72. İndi mənə də soruşur ki, Neçə şagird əla ə, əla qiymət alır? Mən x-i tapdım, neçə nəfərdir? 72-dir. Əla qiymət alanların sayı nə qədərdi? x + 18. Onu da 72-yə üstədə gəlirəm 18, bu deyir 90. 90 nəfər cavab olur D variantı üçaltıncı oldu. 90 nəfər əla qiymət alır. Bəs yaxşı qiymət alanları soruşsaydınız neçə nəfər olacaqdı? Elə x-in yerinə 72 yazacağam. 72 nəfər də yaxşı qiymət alır. Yox, birdən sual versəydi mənə yalnız əla qiymət alanların sayını tapın. 90 nəfər idi yaxı, əla qiymət alan. Bunun içində həm əla, həm də yaxşı qiymət alan var, axı 12 nəfər. 90 12-ni çıxacağdım 78 nəfər yalnız əla qiymət alacaqdı. Yox, əgər bizə sual versəydi yalnız yaxşı qiymət alanların sayına qədərdi. Yaxşı qiymət alanların sayı nə qədərdi? 72 nəfər. 12 nəfər bu ortaqdır. Bu 72-nin 12 nəfəri həm yaxşı, həm də əla olur. 72-dən də 12-ni çıxacağdım 60 nəfər yalnız yaxşı qiymət alacaq. Keçəyəm növbəti suala. Növbəti sualda deyir: "Sinifdə şahmatla məşğul olan şagirdlərin sayı dama ilə məşğul olan şagirdlərin sayından 3 dəfə çoxdur. 3 nəfər həm şahmatla, həm də dama ilə məşğul olur. İndi bir nəfərin dərnəşə getdiyi məlumdursa, sinifdə neçə nəfər bax bu məsələlərdə dediyim kimi yalnız şahmat ilə məşğuldur. Başlayırıq həll etməyə. Deməli şahmat oynayanlar var bizdə, bir də dama ilə və ortaq olanlar var, qeyd elədik. Deyir ki, Ə e, şahmatla da, dama ilə məşğul olan şagirdlərin sayı dama ilə məşğul olan şagirdlərin sayından 3 dəfə çoxdur. Şahmatla məşğul olanların sayı dama ilə məşğul olanların sayından 3 dəfə çoxdur. Yəni dama ilə məşğul olanların x götürsəm, şahmatla məşğul olanların sayı bundan 3 dəfə çoxdusa, 3 vursun x olacaq. Bunun yəni 3 misli. 3 dəfə çoxdur və davam eləyirik. Sonra bizə deyir ki, 3 nəfər həm şahmatla, həm də dama ilə məşğul olur. Yəni ortaq olanlara da neçə nəfər yazacağam? 3 nəfər yazacağam. E, və sinifdə deyir əcibin e, 1 nəfər dərnəyə gedir. Ümumi 21 nəfər dərnəyə gedir. Yenə biz necə tapırdıq? Buları topluyurduq. Ayrı-ayrı verilənlərə yanlış sözü yoxdursa təbii ki. Topluyurduq. Ortak olanı çıxıb ümumi sinifin sayına bərabər eləyirdi. Yəni 3x üstə düşənsin x çıxırdıq biz burdan 3ü ortaq olanları. Çünki bu üç həm şahmatın içində var, həm damanın içində var. Artıq bir dəfə mən hesablamalıyam ya şahmatda ya damadadır. Ona görə bir dəfə 3-ü çıxıram və bərabər edirəm neçəyəm? Ümumi həcmin sayı 21-ə. 3x+x gələndə bu elə 4x bərabərdir. Çıxılsın 3 21 alıb. Onda 21 üstə 3 gəlir 24. 24-ü 4-ə böləndə x bərabər olur 6. Mən x-i tapdım 6, indi yerinə qoyuram. Şahmatla məşğul olanların sayı nə qədərdi? 3x idi. 3-ü vuracam neçin? 3 vurursan 6-ya, buda eləyəcəyəm 18 nəfər. Damla ilə məşğul olanların sayı nə qədərdi? x. X-in də yerinə 6 qoyacağam. Onda buda bərabərdir elə 6 nəfər. Şahmatla məşğul olanların sayı 18 nəfər, damla ilə məşğul olanların sayı isə 6 nəfər. Amma bizə nə sual verir? Yalnız şahmatla məşğul olanlar. Bu 18 nəfərin ortaq burada 3 nəfər var axı. Həm şahmatla məşğul olur, həm də damla. Yalnız deyəndə nəyindən çıxırıq? Həmin 18-dən də çıxıram üçün bərabər olur 15-ə. Yalnız şahmatla məşğul olanların sayı neçə oldu? 15 nəfər. Bu da elədir bizdə a variant. Yox, əgər sual versəydi, yalnız dama ilə məşğul olan şəxslərin sayı dama ilə məşğul olan şəxslərin sayına gedərdi. 6 nəfər. 3 nəfəri həm dama, həm də şahmatla məşğul olur. 6-dan çıxardım 3-ü, bu da eləyərdi 3. 3 nəfər də yalnız dama ilə məşğul olardı. Keçiririk növbəti sualın. Yazıb ki, sinifdə şahmatla məşğul olan şəxslərin sayı dama ilə məşğul olan şəxslərin sayından 2 dəfə çoxdur. 3 nəfər həm şahmat, həm də dama ilə məşğul olur. 18 nəfərin dərnəklərə getdiyi məlumdursa, neçə nəfər şahmatla məşğul olur? Artıq yalnız şahmatlıyıq. Şahmatla məşğul olur. Yenə qeyd edirik. Şahmat, dama və ortaq olanlar. Şahmatla məşğul, məşğul olan sayı, dama ilə məşğul olan şəxslərdən 2 dəfə çoxdur. Onda dama x olsa, bu olacaq 2 vuruşun x. Bura gəldirik. 3 nəfər həm şahmatla, həm də dama ilə bu ortaq olanlar yazdıq 3 nəfər. Cəmi sinifdə üç nəfərin var 18. Nə edirdiq? Bunları topluyurduq və ortaq olanı çıxıb ümumi sayıya bərabər edirdik. Onda olacaq 2x + x - ortaq olan 3 = 18. -ə. Onda buradan alaram 3x = 3 - 18 alıbsa 18-in üstünə 3 çıxıram, bu da eləyir 21-ə. 21-i də 3-ə bölürəm, x = olur 7. X-i -si tapdım 7. Məndə nə sual verir? Neçə nəfər şahmatla məşğuldur? Yalnız şahmatla yox. Şahmatla məşğul olanların sayı nə qədərdi? 2x. Onu da 2-ni vuracağam 7-yə, bu da eləyəcək 14. Cavab oldu B variant. Başqa ki sual versəydi, dama ilə məşğul olanların sayı x-i tapışam 7, damada x-dır. Demə 7 nəfər də dama ilə məşğuldur. Yox, əgər sual versəydi, yalnız şahmatla məşğul olanların sayı, yalnız şahmatla məşğul olanların sayı 14-dən çıxacaqdı. Neçə nəfər ortaqdı? 3 nəfər. Çatdığım 3-ü bu deyilərdi, 11 nəfər yalnız şahmatla məşğuldurdu. Yox, əgər sual versəydi, yalnız dama ilə məşğul olanların sayı, dama ilə məşğul olanların sayı nəçə nəfər idi? 7 nəfər. Ortaq olan neçə idi? 3. 7-dən çıxırdım 3-ü, bu deyilərdi, 4 nəfər yalnız tam ay ilə məşğul olardı. İzahlarımız bu qədər. Umuram ki, bir faydası oldu. Növbəti video izahlarda görüşənədək.